Hal-hazırda Qafqaz Universiteti Kariyera Planlama Mərkəzi olaraq tələbələrə və gənclərə ödənişsiz təlimlər keçirilir bu ilə bağlı. Burada 3 kateqoriya var. İlk öncə tələbə, daha sonra məzunlar, ondan sonra tələbə olmayan gənclər. Bu 3 kateqoriyalara görə necə özünü yetişdirməlidir, o ilə bağlı tövsiyələrimizi verək. Birincisi, tələbə. Tələbə 4 il müddətində 4 illik planını hazırlamalıdır. Mən 1-ci ildə hədəfim budur və 4-cü ilə qədər hədəfim bunlar olacaq deyə özünə bir proqram hazırlamalıdır. O proqram üzərində çalışmalıdır və bunu sabahdan etibarən başlamamalıdır, həmənki gündən etibarən başlamalıdır. Çünki statistikalara görə bir plan əgər olursa, bu planı səhər edərəm deyə başlayanların sayı %11%-dir. Planı tətbiq etdiyi andan etibarən başlayanlar daha çox uğur qazanır. Nəinki planı qurub, sabahdan başlayacaq bunu eləyənlərin sayı daha aşağıdır onların nisbətən. Tələbələrin üzərinə düşən vəzifə budur. 4 illik plan hazırlayıb, 4 illik plan üzərinə hərəkət etmək və bunda müəllimlərdən lazımı dəstəyi almaq. Üstəgəl şirkət görüşlərini, təcrübə keçmək imkanlarından maksimum dərəcədə yararlanmaq, əmək bazarı bundan maraqlıdır. Çünki nəticədə onlar ödənişsiz bir nümayəndə götürürlər, ona heç bir ödəniş edəmirlər, amma tələbə öyrənir. Hər ikisinə bir xeyirli bir şey olur bu. İkincisi, məzunlar. Məzunlar, təəssüf ki, bizim elə bir məzunlarımız var ki, 4 il üzərində işləmirlər və onlar ancaq ortalaması müəyyən bir balı keçsinlər və onlar uğur qazanmış sayılsınlar deyə, kəsirlər olmasın deyə oxumuş tələbələr var ki, bunlar məzun olduqdan sonra əmək bazarında özlərini axtarıb tapa bilmirlər. Və bəs bunlar nə edə bilərlər? Bunlar ikinci ixtisaslar var. Öz, biyaq dediyim kimi, öz xasiyyətlərinə, psixologiyasına uyğun artıq ikinci ixtisas axtarıb tapmalıdırlar və o ikinci ixtisaslar üzərinə daha çox ixtisaslaşmalıdırlar, ona daha çox fokuslanmalıdırlar. Onların vaxtı o qədər də çox deyil ki, müəyyən bir müddətə ayırsınlar ki, mən bir ildən sonra ixtisasımı artıracam və yaxud bir ildən sonra müəyyən şey fokuslanacaq. Onların vaxtı tələbələrə nisbətən daha azdır. Və buna görə də maksimum dərəcə çalışmalılar ki, ikinci ixtisas, ikinci təcrübə və yaxud ödənişsiz təcrübələrə qaçmaq, maddiyyata deyil də ödənişsiz təcrübələrə qaçmağa daha çox meyilli olmalıdırlar. Çünki əmək bazarı onlardan diplomunu, tələb eləyən diplomu belə deyək də, doğrultmadıqlarına görə təcrübə istəyəcək. Təcrübə olmayanda bunlar əmək bazarına uğur qazana bilməyəcəklər. Üçüncü faktorlar nələrdir? Bunlar üçüncü faktora aid olanlar, tələbə adını qazanmayan gənclərdir ki, bunlar nə edə bilərlər? Peşə sahələrində özlərini yetişdirməlidir. Hal-hazırda şirkətlərdə belə bir şöbələr fəaliyyət göstərir. Məsələn, adını çəkə biləcəyin BPD, SAIPMD, EBB şirkətlərdir ki, bunlarda SOKAR-ın özündə ixtisası, müəyyən sahələrdə ixtisası artırmasının təcrübələr keçirilir. Və bunların verdiyi sertifikatlar beynəlxalq sertifikatlardır. Hətta bəziləri universitetin verdiyi diploma belə yaxınlaşan bir sertifikatlardır ki, bunlar qaynaqçı sertifikatıdır və yaxud müəyyən bir mexanika sahəsində və yaxud gəmi qayırma sahəsində, avtomatlaşdırma sahəsində, informatikanın bəzi sahələrində onlar ikinci ixtisası, belə deyim, diploma bərabər olan sertifikatlar verilir ki, onlar əmək bazarında çox uğurlu sertifikatlar sayılırlar. Hətta az öncə dediyim kimi diploma bərabər sertifikatlardır. Özlərini bu sahədə yetişdirsinlər ən azından.